Adətən 40 yaşdan sonra insanlarda görmə qabiliyyətinin zəifləməsi müşahidə olunur. Bu tamamilə normal sayılır, çünki 40 yaşdan sonra gözümüzdə müəyyən dəyişikliklər baş verir. Bu sözlər Səhiyyə televiziyasının qonağı olan Bioloji Təbabət Klinikasının həkim oftalmoloqu Kəmalə Mustafayeva deyib. Bildiyimiz kimi 40 yaşdan sonra adətən insanlarda yaxına görmənin zəifləməsi müşahidə olunur. Bu tamamilə normal hal sayılır. Çünki 40 yaşdan sonra bizim gözümüzdə yerləşən bilirubin elastikliyinin dəyişməsi baş verir. Və buna görə də əksər insanlarda yaxını zəif görmə başlayır. Buna görə də belə pasiyentlər eynək istifadə etmədikdə onlarda baş ağrısı, gözləri qıymaq, bu kimi diskomfortlar yarana bilər. Həmçinin oftalmoloq görmə qabiliyyəti zəiflədiyi zaman belə halların yaşanmaması üçün həkim nəzarətində olmağı və eynəkdən istifadə etməyi məsləhət görür.